Hər vaxtınız xeyir. Azərbaycanın Ermənistanla sərhəddə Laçın-Xankəndi yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsini qurması xəbəri erməni diasporunun oyuncağına çevrilmiş qüvvələri bərk narahat etməyə başladı. Əlbəttə ki, bütün bunlar da yersiz erməni hayküyündən və dezinformasiyasından başqa bir şey deyil. Öz süveren ərazisində nəzarət buraxılış məntəqəsini qurması Azərbaycanın qətiyyətli mövqeyindən xəbər verir. Bütün bunlar onu göstərir ki, erməni separatçılarının və havadarlarının xəyallarının üstündən bir dəfəlik xətt çəkildi. Azərbaycan ordusunun raket və artilleriya qoşunlarının bölmələri ilə gecə və gündüz vaxtı keçirilən döyüş açılı taktiki təlimlər davam edir. Artilleriya divizyonları reaktiv yaylım atəşi sistemi və artilleriya qurğularından döyüş açışlarını icra ediblər. Bölmələrin praktiki vərdişlərinin təkmilləşdirilməsi və şəxsi heyətin döyüş qabiliyyətinin artılması məqsədilə keçirilən təlimlərdə şərti düşmən hədəfləri dəqiq atəş zərbələri ilə məhv edilib. Qardaş Türkiyənin müdafiə sənayesi hər keçən gün daha da inkişaf edir. Silah sənayesində yenilikləri hədəfləyən Türkiyə, Cümhuriyyətin 100-cü ilində müdafiə qüdrətinə əlavə güc qatır. Bayraktar Kızıl Elma pilotsuz döyüş təyyarəsi ilə Bayraktar Akıncı pilotsuz uçuş aparatı birlikdə yaxın məsafədə paralel uçuş həyata keçiriblər. Türkiyənin Hürkuş təlim məşq təyyarələrinin reaktiv versiyası olan Hürjet reaktiv təlim təyyarəsi ilk uçuşunu edib. Qardaş Türkiyə səmanı fəth etməklə yanaşı, dənizdə və quruda da hərbi yeniliklərə imza atır. TCC Anadolu gəmisinin ardından Altay tanklarının Türkiyə silahlı qüvvələrinin silahlanmasına daxil edilməsi dostlara sevinç, düşmənlərə qorxu yaşadır. Əziz tamaşaçılar, en hərbi hissəsində ehtiyatlı olan bir qrup hərbi vəzifələrin cəlb edildiyi təlim toplanışı davam edir. Döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə keçirilən toplanışdan görüntülərlə hərbi missiyanı başa vururuq. Sağ olun.